Hər kəs salam. Bu videomuzda sizlərə hər zaman olduğu kimi internetdən pul qazana biləcəyiniz yeni bir sayt göstərəcəm. Biz bu sayt vasitəsilə reklamlar izləyərək və yaxud anketlər dolduraraq müxtəlif qazanclar əldə edə bilərik. Yəni burdan pul qazanmaq asandır. Videomuz ərzində ümumiyyətlə bu saytdan istifadə edib pul qazanmaqdır, pul çıxarmaqdır. Bütün bu məlumatları vermiş olacam. Siz də videonun sonuna qədər izləyərək gəlib bu saytdan pul qazanmağa başlaya bilərsiniz. Elə isə mən saytımıza keçid edim. Mən bu saytın linkini videonun altına yerləşdirəcəm. Siz o linkdən rahatlıqla bura daxil ola bilərsiniz. Saytımızın adı YouCoopster qaribə bir deyilişi var. Biz bu sayt vasitəsilə reklamlar izleyerek və yaxud anketlər doldurarak kazançları əldə edə bilərik. Yəni baxın, burada olan məlumat budur. Təbii ki, sayt daha yakından tanıdım sizə. Elə malumatları vermeye başlayayım. Mesela buradaki ilk məlumat odur ki, biz burada referanslar sayesinde de pul qazana bilərik. Yəni burada bizə da deyib ki, yəni saytda olan məlumata göre referansların qazancının 15%-ni bize ödəyirik. Təbii ki, bizim referanslardan heç bir pul çıxılmır, amma onların qazancının 15% bizə bonus kimi gəlir. E, telefonla görünüşü biraz qəribədir saytın, amma əgər kompüterlə istifadə etsənsə mənəcə daha yaxşı olar. Çünki e, telefonla biraz yaxınlaşdırıb baxasız belə. İndi e, referansların qazancının 15% bizimdir. Yəni e, mənəcə burada əgər bizim 10 də nə 15 də referansımız olsa, elə yəni heç bizim reklam izləməyə və ya xot anket doldurmağa yəni ehtiyacımız olmadan belə referanslar sayəsində pullar qazana bilərik. Yəni çalışın burada referansınız olsun. Ümumiyyətlə, yəni təkcə bu sayt yox, e, hər bir saytda referansınız olsun. Yəni referans sayəsində yaxşı qazanclar əldə etmək olar. İkinci bir üsul isə anketlər dolduraraq, məsələn, burada bizə deyir ki, onlayn anketlər dolduraraq qazanclar əldə edə bilərsən. Yəni videomun əzində bura qeyd olub baxarıq. Baxaq görək burada nə qədər anket var və yaxud gündəlik limit nə qədərdir. İndi bir azdan onları göstərərəm sizə. Üçüncü üsul isə, məsələn, burada deyir ki, reklamlar izləyərək birbaşa ödəniş ala bilərsən. Yəni burdakı ödəniş üsullarını göstərəcəm sizə. Burada məsələn Bitcoin və yaxud bir sıra üsullar var ödəniş almaq Yəni pul qazanmanın əsas 3 yolu referanslardan, anketlərdən və reklamlardandır. Yəni bu 3 üsul ilə biz qazanc əldə edə bilərik. E, və bir də onda deyim ki sizə belə saytlardan, yəni bir ay ərzində məsələn 200 man, 300 man qazanc gözləməyin. Çünki belə saytlar bir ay ərzində bizə e, təxminən 30 man, 40 man, yəni belə bir qazanc əldə etdirir. Yəni bundan artıq məncə olmaz. Əgər siz daha artıq qazanc istəyirsinizsə, məsələn bunun üçün mining saytları var və yaxud yəni mining tədbirləri var. Onlardan istifadə edə bilərsiniz. Amma yəni reklam izləyərək pul qazanma saytından yəni bir ay ərzində məncə 500 man qazanc gözləmək Mən də biraz ağlısıdıqdı. Yəni ola bilər digər YouTube-lar paylaşırlar ki, nə bilim, reklam izlə bir ayda 1000 manat qazan, nə bilim, 5000 manat qazan. Yəni onlara çox da fikir verməyin. Reklam izləyərək və yaxud anket dolduraraq bir ay ərzində e, 30-40 manattan çox qazan zəld eləmək olmaz. Yəni mənim görüşüm budur. Əgər qazananlar varsa, mən dediyimdən çox, yəni yasına desimlər, biz də həmin saytdan istifadə edib qazanaq. E, daha sonra burada olan məlumatlara görə, məsələn, bu saytın özündə, yəni minlərlə video var. Yəni saytın bazasında reklamları izləyib pul qazana biləcəyiniz, yəni həmin reklamlarda minlərlə var amma onların hər birini bizim qarşımız çıxarda bilmir. Yəni əgər bizim qarşımıza birbaşa, nə bilim 100 dənə, 200 dənə video çıxartsam, e, həm saytda çöküntü yaşanar, yəni həm sayt çöker, həm də ki, işləmə qaydasında və yaxud ödəmə qaydasında problem olar. Çünki hani yəni, birdən-birə o qədər video olsa və yaxud insanlar da birdən-birə yüklənsə, yəni hər bir saytda çöküntü yaşanar təbii ki, bunu da bilirsiniz. E, və hər birinizə olduqca maraqlandıran sual, həm də saytın özündə ən son olan məlumat, burdan pul çıxarmaqdır. Yəni bu da reklam izləyərək və yaxud anket dolduraraq pul qazanmaqdır. Bəs yaxşı, bu pulları necə çıxara bilərik? Buradan pul çıxarmaq üçün məsələn üsullara baxın. PayPal və ya yəni, PayPal bizim platformamızda işləmir. Yəni işləyir amma belə işləyir ki, qəriyyətdən keçməy olur və yaxud orada bizim hesabımıza pul gəlir. Amma hesaptan pul çıxarda bilmirik. Yəni PayPal-dan pul çıxartmaq olmur. Buna diqqət eləyin. Ona görə bizə ən əsas lazım olan məsələn Bitcoin kimi çıxarda bilərik. Bitcoin var, Ethereum var. Daha sonra burada baxın, deyir ki, 20.000 e, pul çıxardan olubdu. Yəni 20.000 dəfə pul çıxartma üsulu baş veribdi. Yəni burdan belə deyək, indi qəriyyətdən keçək hissində bərabər onları göstərəcəm sizə. Yəni buradan məncə ən asan pul çıxarmaq yolu Bitcoin-dir. Məsələn, demək ki, bəs yaxşı mən Bitcoin kimi çıxardım, daha sonra, nə bilim, Bitcoinlə necə istifadə edəyim və, e, və ya həqiqətən mən Bitcoinləri pula dəyişməyi bilmirəm. Yəni bu kimi suallar verirsiniz. E, siz məsələn Bitcoin toplayın, yəni belə deyəndə ən azından hesab olsa 15-20 manat toplayın. E, daha sonra mənə digərsə dəyişməyə kömək edirəm. Yəni onu dəyişib Azərbaycan manatı verərəm sizə. Yəni bunu da köməkli edirəm. Yəni təkcə belə saytlardan pulunuzu qazanın, yəni hər birinizə pul çıxarmaqda və ya puluları məsələn Bitcoin-də ne yani bileyim Dogecoin, yani bunları değişik manat eləməyi kömüklü edirəm sizə. E, saytın görünüşü bu zördü. Yani burada eğer ben dediğim məlumatlardan size karanlık olan bir yer oldusa, yani belə deyim, ben diyenlere başa düşmədisə, saytın özünün de videosu var. Yani bu videonu izleyerek tam məlumatları öyrənə Yani məncə olabilir yani benim dediğimden bir şey başa düşmərsiniz. E, bu videonu izleyerek bunları öyrənə Mesela Məsələn, saytda indi nə qaldı? Geriyet olmaq və buradan pul kazanmak. E, ile görünüşü biraz daha yaxşıdır. Ama yani ben telefonla girmişim diye görünüşü biraz qaribə dindi. E sol üstdə bir menyu var. Bura daxil olum və burada bizə deyir ki, pulsuz qeydiyyat ol. Yəni tamamilə yatırımsız bir şəkildə burdan pul qazanmaq olar. Sign up free deyirəm. E, və mənim qarşıma e, qeyd et pəncərəsi çıxdı. E, Deməli burada bizə lazım olan e-maildir, daha sonra e, şifrədir. İstifadəçi adıdır. E, nə bəlim burada öz adımız, daha sonra doğum tariximiz, e, ölkəmizi burdan seçirik. Məsələn, burada beslə ölkələr də var. Təbii ki, bizim ölkəmiz Azərbaycan. Yəni daha sonra burada Məsələn, bu saytı hardan gördüm? Mənə bir izləyicimiz məsləhət gördü. Yəni demişdi, belə bir sayt var, araşdırın görün, ödəniş eləyir yoxsa yox. Mən də baxdım, ödəniş eləyir. Həm də dedim ki, bunu siz tanındım. Yəni istifadə edilib pul qazanın. Daha sonra burada ölkəmi seçərək qeydiyyat ola bilərik. E, mənim bu saytda bir hesabım var idi, amma ona mən giriş eləmək istədim. E, mənə məlumat verdi ki, sən bura fərqli IP-nə giriş eləyə bilmərsən. Çünki mən o hesabı kompüterlə açmışdım. E, i̇ndi telefonda giriş eləmək istəyirəm deyə mənə deyir ki, IP fərqli olduğu üçün giriş eləyə bilmərsən. Yəni bir də burada yenidən qeyd olum. Yəni videonu va Yəni e, məndə saytda olan məlumatlar sizə aydın oldu. Yəni məsələn bu saytdan istifadə edib pul qazana bilərsiniz. Yəni bu reklamlardan da, anketlərdən də. Yəni bunlardan pulunuzu qazanın. E, daha sonra buradan yəni pul çıxarmaq olar. E, yəni belə deyim, belə bir köməkliyikdim sizə. Əgər saytdan məsələn istifadə zamanı bir problem yaranarsa, məsələn bu saytda olan e, pul qazanmaq olsun, pul çıxartmaq olsun. Yəni bu kimi problem yaranarsa mənə deyin. Yəni Telegram-a mənə yazın. Yəni hər birinizə köməkliyikdim. Daha sonra yəni gəlib deyin ki, bəs yaxşı özün qeyd et olmadın. Yəni bunu bizə göstərmədin ə e, saytdan qeyd et olun. Yəni burdan belə deyək, pul qazanın. Yəni hər bizə köməkli edirəm. Pul qazanmaqdır, pul çıxarmaqdır. Yəni mənə dəyərsiz Telegramda köməkli edirəm. E, baxın, bu saytda olan bir neçə məlumatlar da var. Ən alta gedirəm. E, burada deyir ki, saytın yarandığı 14 ildir. Yəni baxın, burada 2007-dən fəaliyyət göstərir. Yəni məncə belə saytlar azdır. 2007-dən bəri fəaliyyət göstərən çox az bir sayda kanal var. Yəni kanal nəmiş? E, çox az sayda bir sayt var. Yəni belə uzunömrülü saytlar çox olmur. Məsələn, belə sayt da yaranır, nə bilim 6 ay, 7 ay sonra bağlanır. Çünki ə e, çox qazanc verə bilmiriz də izləyicilərə. Ona görə bağlanır. Amma yenə yani, belə saytın uzunömürlü olması məncə sayta belə bir üstünlüyüdür. Yəni burdan istifadə edilib qazanc əldə edənlər çoxdur. Məncə siz də istifadə edə bilərsiniz. Dədim ki, bu saytın linkini videonun altına yerləşdirəcəm. Və ondan əlavə sizə bir şey deyim ki, yəni hər videonun altında bunu görürəm. E, Lap hər video olmasa belə bir videodan bir və ya xod e, hər hansı bir videoun altında yazırsınız ki, e, sənin özün istifadə edib pul qazandığın saytlar hansıdır? Məsələn, sən özün e, nə qədər pul qazanırsan və ya bu saytlardan pul qazana bilirsənmi? əssabəli deyim mənim özümün. Yəni məsələn belə deyim, burada baxın, bir neçə tətbiq var. Məsələn, money proqramı olsun və ya burada e, oyun oynayıb pul qazanmaq olsun. Yəni bunun üçün proqramlar var. Mənim özümün işimdən, YouTube-dan və ya yəni bir sıra işlərdən əlavə vaxtım olmur. Yəni bunlardan istifadə edib e, qazanc əldə etməyə vaxtım olmur, çünki həm işimdən, yəni işdən gəlirəm, belə deyək, YouTube-dan məşğul oluram, YouTube-a video qoymaqda və ya YouTube-un bir neçə tanışlıqları e, var, yəni onları aparmaqda. Yəni bunlardan əlavə çox da vaxtım olmur. Yəni ondan əlavə gəlirəm Telegramda. Məsələn Telegramda günərlərinə beləlik, 50-60 dəfər mesaj gəlir. Yəni onların hər birinə baxa bilmirəm təbiiki. Amma qrupda onda baxa bilərəm. Yəni qrupa girirəm, baxıram, görürəm kimə mesaj yazıbdı. Yəni qrupa gəzə bilərsiniz suallarınızı. Məsələn Telegrama gəlin yazın. Yəni əsas bunu deməyə məqsədim nədir? Məsələn, tezçi bəs yaxşılan özün bu qədər proqram təqdim edirsən. Deyirsən ki, məsələn, buradan 30 manat qazanmaq olar, nə bəyləm buradan 50 manat qazanmaq olar. Məsələn, nə bəyləm buradan günərlərinə 5 manat qazanmaq olar. Və yaxud yəni atıram bu oyun ordan bir əyəzində 30 manat qazanmaq olar. Əlbəttə, əgər bunları bizə deyirsənsə, yəni özün də istifadə edib pul qazan. Yəni niyə bunları çəkirsən, paylaşırsan? Yəni bunları çəkməkdə, paylaşmaqda, montaj etməkdə əziyyətdir. Yəni bunları elədiyinə elə özün istifadə edib pulunu qazan. Yəni kim deyir ki, mən istifadə etmirəm. Yəni istifadə edirəm təbii ki, amma vaxt tapdıqca, çünki vaxtım olmur. Məsələn, bir də onu başa düşmürəm. E, siz yaxınlarınıza və yaxud dostunuza, yəni faydalı məsləhət vermirsiniz. Yəni faydalı məsləhət verməyi özünüzə gənərə yəni, va bilmirsiniz, yoxsa yəni necə onları tam başa düşə bilmirəm, çünki məsələn deyirlər ki, ha hə, bu oyunları niyə bizə təqandırsan? Məsələn, niyə deyirsən ki, bu oyunlardan pul qazanmaq olur? Yəni əgər olursa, elə özün istifadə elə qazan. Yəni siz yaxınlarınıza, dostunuza, yəni faydalı məsləhət verəndə, yəni bunu soruşa bilirsən ki, niyə bunu mən dostuma deyirəm? Amaca demirsiz, yəni hər bir kəs bütün yəni yaxını və yaxud yaxını olmasa belə, yəni insanlar bir-birinin yaxşılığını istəyir. Yəni ola bilər ki, o insanlar sadəcə özünü düşünür və yaxud yəni özü bildiyə yaxşı bilik heç kimlə paylaşmır. Amma mən elə biri deyiləm. Əgər Yəni burdan istifadə edib pul qazanmaq olursa, mən bunu hər kəsə çatdırıram. Yəni buna istifadə edin, qazanc əldə edin. E və pədi saxtaçılar kanalları var. Nə bilim, yəni paylaşdılar yalanın ki, hə, burdan reklam izlə pul qazan, nə bilim, burdan oyunla pul qazan. Yəni heç bir də ödəniş eləmir. Nə bilim, Instagram-a nərə yəni, yazam, yəni hər kəs görsün oların saxtaçılığını, amma yəni deyirəm, yəni yenə də keçirəm. Yəni elə kanallara görə, yəni biz də arada batıb gedirik. Yəni onlar yalan videolar paylaşır deyə, elə yəni hamı elə bilək biz də eləyik. Amma yəni fizib peşayət izleyenlər bilir. Yəni videolarımızı hər kəs tanıyır. Yəni necə videolar paylaşırək və yaxud yalan videomuz var yoxsa yox. Bunu hər kəs bilir. Yəni indiyə kimi elə bir sayt olmayıb ki və yaxud elə bir proqram olmayıb ki, yəni onu yəni o yalan olsun, mən də onu paylaşım. Yəni indiyə qədər desəm, hamısı doğru bir şəkildə işləyibdi, ödənməsini də eliyibdi. E, mən də məsələn bəzi YouTuberlar üçün paylaşardım. Nə bilim TikTok izlədim. E, falan videonu izləyib rəy bildirdim. Nə bilim slime düzaltdım, PUBG oynadım. Yəni bu kimi videolar paylaşa bilərdim. Amma yəni mənə maraqlı olan, yəni həm insanlara fayda verməkdir. Yəni e, həm də nə bilim insanlar bundan faydalansın. Yəni mənə həm o, həm də ki mən özüm müxtəfərlı yerdən qazanc əldə elirəm. Yəni mənə lazım deyil mən burdan 20 man qazanc əldə eləyim. Mən onun üstə hər bir şeydən qazanc əldə elirəm. Yəni fərqli yerdən qazancım var. Bunları da paylaşıram ki, yəni həm hər kəsə faydamız olsun, həm də yəni, hər şey pul deyil. Yəni hər şeyə pul üçün baxmayın. Yəni düşünməyin ki, bu adam yəni bunu niyə paylaşır? Burdan bunun qazancı nə? Yəni bunun xeyri nədir? Hər şeyə qazanclı baxmayın. Yəni pulu dayım qazanmaq olar. Yəni pulu belə deyim, bu gün də qazanarsınız, sabah da qazanarsınız və yaxud Yəni ən sadə işi deyirəm, gedib istəyirsiz bir yerdə, yəni 400-500 manat maaş alırsınız. Yəni pulu hər cür qazanmaq olar. Amma yəni hər şey pul deyil. Yəni insanın sevdiyi bir kütlə olması. Və yaxşı, yəni, məsələn, Telegrama girirəm. Yəni, məsələn, burada girirəm qrupumuza, baxıram ki, 1000 nəfərdən çox adam var və yaxşı, burada insanlar daim bir-birinə mesaj da göndərir. Yəni hər kəs bir-birinə fayda verməyə çalışır. Elə yəni bu insanları görürəm, mənə bəs eləyir. Yəni, bunlar mənim üçün puldan daha dəyərlidir. Yəni burada məni sevən 1000-dən çox adam olması və yaxud YouTube-da məni sevən, yəni minlərlə adam olması mənə bəs eləyir. El yəni, Yaxşı, deməli yəni, belə deyim sizə. Yəni hər şey pul deyil. Yəni çalışın, hər şeyə pul üçün baxmayın. Yəni burada yəni kompas deyəndə, yəni hamının belə deyək, yəni yəni Lordun tərəflədiyi və yaxud yəni hər kəsin yəni sevdiyi bir olmaq, yəni məncə nəyə desən dəyər. E, məncə birdimə məm, hər kəsə aydın oldu. Yəni niyə bu videolar paylaşıram və yaxud niyə bu e, saytları, tətbiqləri tanıdıram? Məsələn, mən bunu tanıdıram sizə, sizə. Yəni burada mənə xeyrim nə oldu? Heç nə. Yəni burdan istifadə edib qazanc əldə etsə də sizədir. İstifadə etməsə də sizədir. Yəni məsələn sadəcə mən bunlara deyirəm ki, buradan istifadə edib məni bu saytdan bir ay ərzində 20-30 manat qazanmaq olar. Məsələn, bilirəm tələbələr var, yəni bizə yedən çox tələbədir. Və ya boş vaxtda çox oğlan adamlardır. Yəni onların əlavə vaxtı olur. Məsələn, gün ərzində 6 saat, 7 saat məşğul ola bilərlər. Elə yəni belə deyim, gün ərzində belə saytlara və ya belə tətbiqlərə 2 saat və ya 3 saat vaxt ayırsalar elə bəs elyər. Yəni bir ay ərzində 50 manat qazanmaq olar. Yəni belə oyunlardan, saytlardan Yeminə görə çox tanışdım. Yəni sizə çox xəbərmək istəmirəm, videonun vaxtında çox almaq istəmirəm. E, əgər nəsə bu sualınız yaranarsa, e, videonun rəy bölməsində yazın və yaxud bizim Telegram qrupumuza katılın, orada da verə bilərsiniz suallarınızı. E, hər birinizə məmnuniyyətlə köməkməyə çalışaram.